10 oktyabr Amerikada Tyson Fury və Deontay Wilder arasında üçün döyüş baş tutdu. Döyüş gözlənilmədən Wilderin korpusa zərbələrindən başladı. Fury əks hücumdan işləmək üstünü verdi. Üçüncü raundda şaqalat nakdauna düşür, amma bu onun xətrinə dəyər və növbəti raundda rəqibini iki dəfə yerə sərir. Döyüşün davamı isə fantastik şəkildə keçir. Hər iki boksun nakauta düşmə təhlükəsi yaşayırdı. Wilderin dəyirməz ayağı zərbələrini Fury qısa və dəqiq zərbələrlə neytralaşdırırdı. 10-cu raundda hardan çıxdığı məlum olmayan sağ hukla Wilder'a ağır nakdauna salır. Buna baxmayaraq Deontay durur və qasırğada sağ qalaraq 1-2 zərbə ilə çıqanı sakitləşdirir. Növbəti raundda isə Fury'nin beyni çönür və Wilder'ın üstündən buldozer kimi keçir. Referi döyüş saxlayır və Tyson Fury 11-ci raundda nakautla qələbə qazanır.